Ümumiyyətlə, məhkəmə qətnaməsinin icrası birbaşa icra məmurlarına həvalə edilib, rayon icra şöbələrinə. Bəli, bu sahədə əgər vətəndaş hər hansı bir qanunsuzluğa rast gəlirsə, biz də cavabdehlə danışırıq bu halda. Əgər cavabdeh hər hansı bir qanunsuzluğa rast gəlirsə, icra məmuru tərəfindən, bəli, bu o demək deyil ki, vətəndaşın heç bir hüququ yoxdur ki, prosedural qaydada hərəkət etsin. Əvvəla vətəndaş icra məmurunun hərəkətinə və hərəkətsizliyi barədə məhkəməyə müraciət etmək hüququna malikdir. Eyni zamanda vətəndaş icra məmurunun qəbul etdiyi qərarlara etiraz edə bilər, o həmin qərarlara şikayət də məhkəmə qaydasında şikayət də verə bilər. Yəni vətəndaş öz hüquqlarından istifadə edib icra məmurunun etdiyi hərəkətlərin qarşısını almaq iqtidarındadır. Buna qanun bazası yer də verir, imkan və şərait yaradır. O ki qaldı icra məmurlarının özbaşınalığı, bəli, bu hallar daha çoxdur. Vətəndaşları incitməkləri, çağırıb inzibati orqanlarda, yəni birbaşa inzibati orqan binasında saxlanması, axşama qədər saxlanması, psixoloji təsir göstərməsi, belə hallar çoxdur. Bu halda vətəndaş nə etməlidir? Əlbəttə ki, vətəndaş öz hüquqlarından istifadə etməlidir. Prosedural qaydada hərəkət və hərəkətsizliyindən şikayət etməlidir. Məhkəmə qaydasında bu məsələni qaldıra bilər. Yəni bugünkü gün həqiqətən qanun bazası icazə verir ki, vətəndaş cavabdeh öz hüquqlarını müdafiə etsin. İcra məmuru vəzifəli şəxsdir. Bu o demək deyil ki, ona hər şey, yəni icazə verilib, hər şey edə bilər. İcra məmurunun da hərəkətləri icra haqqında qanuna müvafiq olaraq, Ədliyyə Nazirinin müvafiq qərarları, kollegiya qərarları, təlimatlarına uyğun olaraq həyata keçirilir. Yəni vətəndaş öz hüquqlarından istifadə edib müraciət etməlidir, prosedural qayda şikayətlərini etməlidir. Ümumiyyətlə, həqiqətən, deməli, məhkəmə hakimiyyətində, baxmayaraq ki, qanunlarımız mükəmməl də demək olmaz, yəni qanunedici şəkildədir. Bugünkü gün məsələ qanunlardan gedmir. Bugünkü gün məsələ qanunların icrasından və ona nəzarətdən gedir. Həqiqətən, bu sahədə boşluq var. Ən çox vətəndaşları narahat edən sahələr tikintilərlə bağlıdır, banklarla bağlıdır. Yəni, bu sahədə həqiqətən boşanmalarla bağlıdır, alimentlərlə bağlıdır. Bu sahədə olan boşluqlar eyni zamanda vəzifəli şəxslərin, icra məmurlarının, ümumiyyətlə vəzifəsi olan hər bir məmur üçün bir mənbəyə, gəlir mənbəyinə çevrilib. Ona görə də əlbəttə ki, bugünkü gün biz deyə bilmərik ki, qanunlarımız mükəmməl deyil və bu sahədə yoxdur. Əslində baxanda qanunlarımız bu sahələrin hər birini əhatə edir, ancaq ki, onların icrası və ona nəzarət mexanizmi zəifdir. Bugünkü gün nəzarət mexanizmi həddindən artıq zəif olduğuna görə yerli orqanlar, bəli, öz səlahiyyətlərinə, öz məqsədləri üçün istifadə edirlər və bu da aydın məsələdir ki, narazılıqlara səbəb olur. Tövsiyə ondan ibarətdir ki, vətəndaş öz hüquqlarını müdafiə etsin. Yəni, qanun vericiliyimiz hər bir şəxsi müdafiə edir, hər bir tərəfi müdafiə edir. Ancaq ki, gərək vətəndaş öz hüququna istifadə etmək arzusunda olsun. Getsin qabağa, şikayət etsin, yəni durmasın yerində, razılaşmasın qanunsuz hərəkətləri görəndə. Qanun buna icazə verir, yol verir. Prosedural qaydada, məhkəmə qaydalarında, yəni bu məsələləri həll etmək mümkündür. Son dövrlərdə nümayəndəlik institutunun ləğv edilməsi həqiqətən bu sahəni daha da biraz çətinləşdirib. Son dövrlər vəkil azlığı. Hüquqşünas, əvvəllər heç olmasa hüquqşünaslar işlərə çıxırdı, vətəndaşların hüquqlarını müdafiə edirdi. Son dövrlər, yəni bu halın, bu institutun qarşısının alınması vətəndaşları həqiqətən döyüş meydanında tək qoymuşdur. Bu da öz nəticəsini verir, vətəndaş o məbləği tapıb vəkillərə təqdim edə bilmir, eyni zamanda da vəkil azlığı bu məsələni daha da çətinləşdirir. Hesab eləyirəm ki, əvvəl-axır nümayəndəlik institutuna qayıdılacaq, çünki bu həqiqətən vəziyyət tələb edir. Bu məsələyə yenidən baxılacaq hesab edirəm. Çünki həqiqətən son dövrlər bu məsələlər çox gərgin bir şəkildə büruzə verir özünü. Vətəndaşlar köməksiz qalıbdır. Bu məsələdə vətəndaş bilmir hara getsin, kimin yanına getsin, hüquqşünasların xidmətindən yararlana bilmir. Lazımı, yəni vəkillərin bugünkü gün qoyduğu tələbləri də vətəndaş yerinə yetirə bilmir. Ona görə də hesab edirəm ki, vəkil azlığı birinci növbədə, bir də ki, nümayəndəlik institutunun ləğvi bu sahəni çox çətinləşdirmişdir.
məhkəmə qərarlarından, ümumiyyətlə məhkəmənin qəbul etdiyi qərarlardan prosessual qaydada vətəndaşın şikayət etmək hüququ var. Bu məsələnin hüquqi tərəfi, prosessual tərəfi. O ki, qaldı məsələnin ədalətli və ədalətsiz, yaxud da şəxsin fərdi münasibəti, yəni hakimin, yaxud prokurorun, yaxud hər hansı bir vəzifəli bir şəxsin. Bu məsələdə ümumiyyətlə biz hakimlərdən danışarkən qeyd etməliyik ki, bu məsələlərdə vətəndaşın hüquqları heç də məhdudlaşdırılmayıb. Vətəndaşın hüququ var ki, əgər hər hansı bir prosessual qaydada onu qane etmirsə, vətəndaş öz hüquqları müdafiə etməkdən ötürü məhkəmə hüquq şurasına müraciət edə bilər və bu məsələni qaldıra bilər. Müvafiq qanunvericiliyə uyğun olaraq, hakimlər və məhkəmələr haqqında qanunvericiliyə uyğun olaraq vətəndaş hakimin fəaliyyət bacarığını da sual altına ala bilər. Bu barədə şikayət də edə bilər. Yəni, bu məsələ vətəndaşın şikayətinə müvafiq qanunvericiliyə uyğun olaraq Məhkəmə Hüquq Şurasında baxılıb, onun fəaliyyət bacarığına qiymət verilə bilər. Əgər ki, hər hansı bir qanun pozuntusuna məqsəd yönlü yol verilibsə, əlbəttə ki, Məhkəmə Hüquq Şurası müvafiq qərar qəbul edəcək. Bir də ki, xüsusilə vurğulamaq lazımdır ki, məhkəmələr və hakimlər haqqında qanunlarda bütün bu məsələlər öz həllini tapıb. Bircə ki, vətəndaşın müraciətindən söhbət gedir. Vətəndaş müraciət etsin, müvafiq olaraq vətəndaşın müraciətinə baxılacaq və hüquqi qiymət veriləcək. Bu demək deyil ki, hakim istədiyi qərarı qəbul edə bilər. Hakim qoyulmuş qanunun sərhədini kənara çıxa bilməz. Qanunları icra etməlidir. Yəni ki, bugünkü gün əgər vətəndaş hər hansı bir qanun pozuntusuna yol verirsə, əlbəttə ki, vətəndaş müraciət eləməlidir Məhkəmə Hüquq Şurasına, prosessual qaydalarını yuxarıda qeyd etdiyimiz kimi müraciət eləməlidir və bunun nəticəsi olaraq müvafiq qərar qəbul olunacaq. Eyni zamanda məhkəmənin, hakimin hərəkət və hərəkətsizliyindən də şikayət etmək olar. Müvafiq qaydada şikayət edirsən və nəticəsini öz sübutlu və dəlillərini təqdim edirsən, müvafiq qərar qəbul olunur. Söhbət hərəkət və hərəkətsizlik deyiləndə söhbət ondan gedir ki, yəni ki, hər hansı bir hakim məqsəd yönlü, hər hansı bir hala göz yumursa və şərait yaranırsa haqsız bir qərar qəbul olunsun. Yaxud qeyri-qanuni hərəkət edir, addım atır, tərəflərə şərait yaratmır, başqa bir tərəfə şərait yaradır. Bu hərəkət və hərəkətsizlik məfhumudur və bunun sahəsində məhkəməyə müraciət edib müvafiq tələb qoymaq olar.